Zülmə eğilməyən başı nizədə gəzdirər fələk, əyalını əsir edib ətavra düzdürər fələk. Bugün Tasua günüdür. Tasua yəni 9-cu. 9-cu gündür. Məhərrəm ayının 9-cu günü. Sabah Aşuradır. Aşura yəni 10-cu gün. Bu 10 gün ki biz əza saxlayırıq, Tasua gecəsi bu gecə ən ağır gecədir. Çünki ərəblərin belə bir sözü var, deyir ki, Əl-intizar əşəddü minəl-qətl. Gözləmək ölməkdən pisdir. Hər kəs gözləyirdi bu gecə. İmam Hüseyin əleyhissalam möhlət almışdı. Möhlət almışdı. Mənə icazə verin bu gecəni. Çünki müharibəyə gecə ilə başlamaq istəyirdilər. Əbəlfəzl Abbası yolladı, dedi ki, ged onlardan möhlət al bir gecəlik. Niyə? O gecəni mən Quran oxuyacağım. Dua edəcəyəm. İstiğfar edəcəyəm, namaz qılacaqam. 4 əməl saydı. Gör bu kişinin Quran oxumaqdan, zikr eləməkdən, istiğfar eləməkdən, namazdan aldığı zövqün ləzzətinə bax ki, adətən biz nə edirik? Nə işim var, gəl tez elə həll eləyək, qutaraq edək. Ya öləyə yağalaq. Nə olur olsun, bu işi tez həll eləyək. Amma yox, imam bu ibadətlərdən o qədər zövq alırdı ki, getmək onun üçün çox gözə görsənmirdi. Nə barədə gözə görsənmirdi? Atası Əzrətəlinin məktəbi idi bu, ki o Siffeyn döyüşündə gəlir görürlər ki, döyüşün qızğın çağında bir neçə dəqiqəlik məqam var, İmam Əli əleyhissalam atın üstündə yatır. Təəccüblə soruşurlar ondan ki, ya kişi müharibədir, düşmən gəlib daha dirənib burnumuzun ucundadır, sən hardandır səndə bu qədər rahatçılıq, niyə yatırsan sən? İmam deyir, niyə görə təlaş eləyim? İtirdiyimiz nə var? Ölsək şəhidiyik, nə gözəl. Qalsaq qazıyıq, nə gözəl. Axı, mən niyə görə narahat olmalıyam? Narahatçılığımın səbəbi nədir? Durub deyərsən, İmam Əli əleyhissalam çox həddən artıq rahat adam idi, qətiyyən narahat olmurdu. Bir başqa açıdan baxanda, başqa prizmadan baxanda, başqa aspektdən baxanda Əli əleyhissalamdan narahat adam yox idi ki. Amma öz narahatçılığı deyildi ki, ümmət, dərdi ümmət idi. Ki mənim bunlara yazığım gəlir, bunların axırına olacaq. Bilirsiniz necədir məsələ? Bəzən həqlə batil bir-birinə o qədər oxşayır. Rəd surəsində ki, Allah mütəal haqla batilə təşbih misal verir ki, köpü ilə su kimi. Yəni, nə mənada köpü gedəndir, su qalandır. Haq qalandır, batil gedəndir, bu cür nə? Amma bir-birləri ilə əlaqəlidirlər yoxsa yox, su olmasa köpü olmaz ki. Köpüyün içərisi hava ilə də dolmuş olsa, üzərisi sudu su deyil, tərkibi sudu su deyil. Bu o qədər uğurlu təşbihdir ki, insan başa düşməlidir ki, köpü ilə suyun mütləq mənada bir-birləri ilə əlaqəsi var. Zatən köpü elə sudan əmələ gəlir, suyun salxalanmağından əmələ gəlir. Məsələ budur. Və bu da o deməkdir ki, bəzən batili bizə haqq əvəzində neynirlər, bəh-bəhlə təqdim eləyirlər. Bu köpüklü kofidir, gələ, məsəlçin. Bu deyir, yarıdan çoxu köpük deyə, bunu nə bəh-bəhlə versən mənə? O
qədər olur ki, haqqı batil kimi göstərirlər, batili haqq kimi təqdim edirlər. Məşhur söz deyə hamınız eşitmişsiniz, yadınıza salıram. Ki, bəzən haqqlə batil bir-birinə o qədər oxşayır ki, misal çəkirəm ha sizə, bəzən elə bilirlər ki, həyasızlıq cəsarətdir. Nə qədər oxşayır bir-birinə. Bir adam həyasızlıq eləyir. O həyasızlığı cəsarət kimi neynirlər? Təqdim eləyirlər. Bəzən abır həyanı necə təqdim eləyirlər? Qorxaqlıq kimi təqdim eləyirlər. Bir nəfər haq nahaqdır, salır həyasızlığına, bir nəfər isə abırlıdır. O abrına bükülür, deyirlər qorxaqdır. Bu həyasızlıq eləyir, haqna haq tələb eləyir, deyirlər bu cəsarətlidir. Axırda da bir fəxirlə də təqdim eləyir özünü ki, gördünüz necə, satdırdım evini aldım. Yoxdur belə şey. Bugün cəmiyyət bunu ilə doludur. Deyən yoxdur ki, akşi, sən cəsarətli dövsən, sən həyasızsan. O qorxaqdır, o abrına bükülüb. Və yaxud da əksinə, cəsarətli adama o qədər həyasız deyən var ki, qorxaq adama o qədər abrır deyən var. Bunlar bir-birinə o qədər oxşayır ki, sərrast baxış lazımdır bunları ayırmağa. İnsan təqvalı olmasa, göz təqvanla baxmasa ayrə bilməyəcək. Təfəkkür təqvanla işləməsə onları ayrə bilməyəcək. Bunun üçün Allah mütəal öz bəndələrini İmam Hüseyn əleyhissalam kimi sevimli bəndəsini nazil eləyir ki, insanlara bəzi şeyləri aç göstər. Əli əleyhissalam kimi bir ömür əks təbliğat heç kəsin haqqında gedməyib, əks təbliğat. Heç kəsin haqqında. Ona görə ona müşk deyirlər də. Müşkün bir dənə xüsusiyyəti var ki, müşk ətir verən bilirsiniz də, bir maddədir. Onu nə qədər gizlətsin, biraz da ətri artar. Əli əleyhissalamın fəzilətlərini bir ömür neynədilər? 80 il. Şamın mənbərlərindən lənət oxudular. Kişinin xəbəri olmadan, xəbəri olmadan onun haqqında elə batil məsələləri təbliğ elədilər ki, Əmrəas məlun, Maviyə məlun. Otururlar, plan qururlar. Əmrəas deyir, nə var bu işi həll eləməyə? Heyvanatın yoxdur, xəlifə adamsan, nə qədər qoyun quzun var. Xırda quzulardan bir gecəlik ver mənə, bir gecəlik. Səhəri gün qaytarəm sənə. İşi həll eləyirəm. Əmr eləyir bütün yeylaqlarda, qışlaqlarda, nə qədər xırda-xırda quzulava verirlər. Başlayır bir-bir məmləkətin hər evində uşaq var da, qapın döyür. Bir dənə quzu ki, bu Əmirəl-Möminin Maviyyəti ibn Əbu Süfyanın hədiyyəsidir uşaqlara. Uşaqlar sevinir, ailədə sevinirlər, quzu da indi o vaxt iqrişik olmuyor filan, elə quzu ilə zədə nə oynayıblar uşaqlarda. Uşaqlar sevinər. Bunu eləyir gündüz, gecə ilə bütün əskərləri tökür həmən qapılara, vəhşicəsinə qapını döyürlər, girirlər içəri, uşaqları ağladı, alırlar quzun ki, Əli ibn Əbi Talibin əmridir ki, bu Beytülmaldır, olmaz bunları belə eləmək. Bir gecənin içərisində cəmatı çöndərdilər. Nə var bunu eləməyə? Əli əleyhissalam oturub Kufədə, heç bu işdən xəbəri yoxdur. Bu cür nə? Amma bir dənə analiz eləyək bunu. Əli əleyhissalam rahat idi bu işdən. Bunlar narahatdır ki, bu boyda tədbir tökürlər. Diqqət eləyin. Bu tədbiri tökən adam var, ha. Bu işi görən adam var, ha. Bu narahatdır ki, bunu eləyir. Rahat adam eləyər onu. Neymə lazım? Aristotelə bir dənə yaxşı söz deyirlər. Deyirlər ki, sən olmayanda biri sənə bərk söhürdü. Heç halı dəyişmir. Deyir, laf, mən olmayanda qoy mənə döysün də, əyb yox. Mən düzəmsə niyə narahat olmalıyam? Bəzən görürsən ki, düz insan özünün düzdüyü ilə
tək kifayətlənmək olmaz, xəlqi başa salmalıdır. Bu xəlqi başa salmağın yolu var. Xəlqi başa salmağın yolu nədir? İmam Hüseyn əleyhissalam Kərbəlanı özü açıqlayır. Niyə baxmışam, niyə gəlmişəm? Cəddimin dini üçün. Diqqət elə. Cəddimin dinini bərpa eləyim. Yəni bizim dildə desək, bizim dildə yox. Şəriət termini ilə desək, əmr bil məruf nəhyə anil münkər eləyək. Elədir? Bizim dildə, loru dildə desək, sizi boşa salmağa gəlmişəm. Ağıllı olun. Bunun üçün gəlmişəm. Özü də bu sözü ki, elan eləyir İmam Hüseyn əleyhissalam ki, bu iş üçün gəlmişəm, məsələ budur. Cəddimin dinini bərpa eləyirəm, ehya eləyirəm. Sual doğru. Hay bala, namaz qılmırıq. Oruç tutmuruq, elhamdülillah namazımız yerində, orucumuz yerində, hamımız həci, filan filan, böyle bəli, osuz. Hələ mən demədim ki, gəlmişəm sizə namaz öyrədim, oruc öyrədim. Hələ namazdır, orucdur, xumusdur, zəkatdır, həccidir, cəhatdır, onlardan sonra gəlir əmri bil məruf nəhyinil münkər. Mən gör 6-cı, 7-ci maddələrdən danışıram sizə. Mən 8-dən 9-dan danışıram sizə. Namazdan, orucdan danışmıram. Nə olsun ki, namaz qılmısınız, oruç tutmusunuz? Siz bunun ancaq zahirin yerinə yetirirsiniz. Namaz sizin ruhunuza hopmayıb. Sizlər o namaz qılanlarsınız ki, dinin qılıncını dinin öz başına vurursunuz Yezid kimi. Yəni, onun üçün imam dedi, mən gəlmişəm. Siz İslam bayrağı altında İslamın qanın isən adamlarsınız, mən onun üçün gəlmişəm. Mən istəyirəm ki, cəddimin gətirdiyi həmən o İslamı ki, Peyğəmbər o zaman sağ idi, Əl-Əl-Əsəlam sağ idi o vaxtı, onda İslam necə idi, necə riayət eləyirdiniz, o cür riayət eləyəsiniz. Quri namaz qılmaqla, oruç tutmaqla İslam olmur. Mən sizə həqqi başa salmağa gəlmişəm. Mən gəlmişəm ki, azadə olun, hür olun. Müsəlman olmadan öncə kişi olun, küfəllərə deyir. Müsəlman ola bilmədi söz olmasa, kişi olun, kişi ruhiyyəli olun. Bunun üçün gəlmişəm mən. Əmr bil məruf o qədər vacib bir məsələdir. Əmr bil məruf haqqında Quran ayəsi deməmişdən əvvəl İmam Hüseyn əleyhissalam deyir ki, bəli, söz müasirləşmişsiniz. Müasir olmuşsunuz. Düzdür, İslam inkişaf eləməlidir. Cəddimlə üzü bu yana bir 50 il keçib, bəli, siz müasir olmuşsunuz, ancaq batilə doğru. Haqqa doğru yox. Haqda inkişaf eləyib, rüşd eləməmişsiniz. Mənəviyyatınız zəngin olmayıb. Zəmanı ilə ola bilər, ayaqlaşmışsınız, müasir o deməkdir, yəni əsr sözündəndir də, əsrlə zəmanı ilə ayaqlaşa bilərsiniz. Amma ruhunuz böyümədi, ruhunuz gedə-gedə kiçilir bu vəziyyətdəsiniz. Ona görə Kərbəla çölündə gəldi, haqla batili üz-üzə qoydu. Ona görə yol boyucan cəmaata deyirdi ki, bəyət götürüldü boynumuzdan, çıxın gedin, azadsız. Bütün yol boyu bunu deyirdi. Başqalarına deyir ki, bizə kömək eləmək istəyən var gəlsin, amma bəyət götürülüb. Heç kəsdən buna görə sorğu sual yoxdur. Qadırxumla Kərbəlanın fərqi budur ya. Böyük kişinin sözü deyə bu ya. Deyir ki, Qadırxumla Kərbəlanın fərqi bu idi ki, Qadırxumda hamı bəyət elədi. Heç kəs vəfa eləmədi. Kərbəlada əksinə beyət götürüldü, amma qalanlar hamısı vəfalı oldu. Bütün yol boyu deyir ki,
beyət götürülüb boynumuzdan, tərk eləyib geçsöz, günahımız yoxdur. Amma kömək eləmək istəyən varsa, yəsin qapılar açıqdır. Bunları yollu boya adamlarını təmizləyirdi ki, aşura günü həqlə batıl təmiz haqla təmiz batıl qalsın. Ki cəmaat görsün ki, haq nədir, batıl nədir, əyani olaraq görsün. Bəzən bəzi sözlər deyilir, praktikada onu yaşamasan mümkün deyil. Gerək onu yaşayasan ki, əyani olaraq göstərəsən ki, bəzi adamlar deyir, bu mərasim keçirdirsiniz, əzadarlıq vurursunuz, bunun adı nədir, bunun fəlsəfəsi nədir, niyə belə eləyirsiniz? Bu səhnəni canlandırmaq, əyani olaraq cəmaata göstərmək şərtdir. İnsan psixologiyasında var, mən bunu dəfələrlə misal çəkib demişəm sizə, yenə də deyirəm. Musa əleyhissalama Tur dağında xəbər çatdı ki, qovmun nə edir? Buzova sitayiş eləyirsən, 40 gün buradasan, etikaf eləmirsən, Allahla danışığa gəlmirsən, sənə Tövrat nazil olur, amma qovmun orada oyun çıxartır, buzova sitayiş eləyir. Bu məlumat Həzrəti Musaya çatdı, bir söz kimi çatdı. İndi o söz kimi ona çatanda neyinib, neynəməyib, mən bilmirəm. Mümkündür, qəmlənər, ağlayar, neynəyər, bundan mənə xəbərim yoxdur. Amma bu xəbəri bilə-bilə gəldi gözü ilə gördü buzovu, cəmatın ona sitayişini, samirinin neynədiyi, lövhələri çırpdı, yerə çırpmadı. Harunun, qardaşının saqqalından yapışdı, yapışmadı. Onları danladı, danlamadı. Fəryad, nalə elədi, eləmədi. Bilmirdi, bilirdi, amma yenə gözü ilə gördü, şahid oldu. Bir adama xəbər verirlər ki, atın ölüb. O da uzaqdadır. Xəbər çatanda bir xeyli ağlayır, ağlayır, ağlayır. Gəl dəfinə çat. Yol boyu ağlayır, indi yol uzunsa bir arada bir toxtayır da. Gəlir hadisə yerinə çatanda, elə bir xəbəri buna bir də verirlər. Yenə başlayır cəmatı qoşulub ağlamağa. Olu, həl olmur. Bu hadisəni əyani olaraq cəmaata göstərməsən, izdiham olaraq yığılıb bunu xatırlamasın, insanların fikrindən çıxar. Özü də durub heç kəsin qapısına xəbər göndərilmir, ha, gəl ginən. Hamı həmən o eşqlə, həmən içərdə olan ateşlə gəlir o məclislərə ki, o məclislərdə o kişi yad olunur. Hüseyin əleyhissalam yad olunur. Və imam ona görə Kərbəlada həqlə batili üzbəüz qoydu ki, bəzi rənglər var, onlar bir-birlərinə oxşayır. Bəyax dedik, həqlə batil neyir? Bir-birinə oxşayır. Onları bir-birindən ayırmaq üçün neyirlər? Yanbayan tutuzdururlar ki, fərqlərini görəsən. Bax, həmən hadisə idi. Həmən hadisədə imam başladı sözlərini deməyə. Quran ayəsi var, vəl mümininə, vəl müminat, bəduhum övliyahum bəd, bir-birinizin övliyasısınız, yəni vəlisisiniz. Biri-birinizə vəlisisiniz. Bu, əmr-i bil-məruf, nəhiyyənil münkər mövzusu. Hansı mövzuda? Özü deyir. Ya'muruna bil-məruf və yənhavna anil münkər. Deməli, mümin və müminələr bir-birlərinin üzərində vəlidirlər, bir-birinin ağasıdır. Hansı mövzuda, ay Allah? Bir-birinin ağası biraz ağır məsələdir, axı. Hansı mövzuda? Mərufə əmr eləməklə münkirdən çəkinmək. Çəkindirmək. İndi bir daha diqqət edin. Keçən dəfə danışdıq, yenə təkrarən deyirik, ola bilsin ki, o eşitməyənlər var. Məruf hansı işlərə deyirlər? Allah əmirlərinə, yaxşı işlərə. Niyə məruf, yəni tanınmış? Niyə görə ona yaxşı deyirlər? Çünki Allah mütəal insanı yaradanda onun fitrətinə bir aparat qoyub ki, yaxşı işləri tanıyır. Samsung'un aparatını Samsung'un pultu tanıyır. Elə deyil edir. Panasonic'un aparatını Panasonic'un pultu tanıyır. Yaxşı işləri insana içəridə Allah mütəal elə bir fitrət verib ki, yaxşı işləri tanıyır. Bir-birlərini tuturlar, dalğalar tutur.
günahları tanıttırıb bir-birinə. Və pis işləri isə bir-birinin əksinə qoyub, onları itəliyir insanın fitrəti. Ona görə məruf deyəndə bütün yaxşı işlər nəzərdə tutulur, münkar deyəndə inkar olunan pis işlər nəzərdə tutulur. Allah-u Teala Quranda deyir ki, möminlər və möminələr bir-birinin vəlisidir, ağasıdır. Hansı işdə? Yaxşı işlərə əmr eləməkdə. Ya'muruna, bax, ya'muruna nə sözün? Əmr sözü. A ki, əmr, xaiş deyir bu, əmrdir. Xaiş bil məruf deyir, əmr bil mərufdir. Bunlar niyə görə belədir? Niyə xaiş deyil, əmirdir? Burada da incə mətləblər var. Ona görə əmirdir ki, mən öz şəxsi işim üçün səndən xaiş edə bilərəm. Qapıma daş gəlib, biraz daş boşaltmışam. Xaiş edirəm, gəl mənə kömək elə ondan bir ikidən ataq qırağa. Bu nədir? Xaişdir, öz işim üçün xaiş edirəm. Bir də var ki, sən maşını daldalı verirsən, orada da bir dənə torba bastırıblar. Xaiş eləyirəm, saxla yox, saxla, deydi. Əmrə bax, fərqlidir, fərqlidir. Biri xaişdir, biri əmirdir. Mövzu nədir? Biri öz işimdir, biri isə maşını nəziləcək. Biri maşın üçün tənzimləyir də, xaiş eləyirəm, ver, ver, demir, ver, ver, saxla, diyan, qabağa, sağa, sola, əmirlə tabılar da. Nə üçündür bu əmir? Bu maşının sürənin acığına gələr bu söz. Saxla. Bu acığına gəlməz də. Əksinə deyək ki, sağ ol, qardaş, xəbər verdin mənə. Elə olmamalıdır. Ona görə əmirdir. Sadəcə olaraq şərtləri də var. Əmrə bil mərufun 3 şərti var. 3 şərti. Birinci şərt odur ki, gərək dostcasına deyəsən. Əmirdən əmrə də fərq var. Ola bilər elə saxlanı, hələ formada deyəsən ki, də bağışlanı belə bir tələ deyəsən, onu oxşayar. Bir adama vacib işə əmr eləyirsən. Onu o formada əmr eləyə bilərsən ki, onda ikrah hissi doğursun. Mütləqdir ki, içində dostcasına məhəbbət olub ona əmr eləyəsən. Yoxsa ki, ay can, ay can, bundan səhv tutmuşam, indi görmə necə sındıracaqam. Yox, o olmasın. Birinci şərt dostcasınadır. İkincisi, ədalətli. Ədalətlə hərəkət elə. Nə olar, adam səhv eləyər də. Allah filan kəsə lənət eləsin. Onun heç dinlə bir əlaqəsi yoxdur. Ara nə olur, mənə filan qədər ziyana saldı. Məyər hansı qanunda yazılıb səni filan qədər ziyana salan dindən çıxır? Kafərdir, müşrikdir, mürtəddir, zındıqdir. Ədalətlə, düzgün, diqqət eləyin, Peyğəmbərimiz planetin yaradılışından üzvəyənə ən məzlum kişidir. Bu adamın peyğəmbərdir. Düz bir ay namusu sual altında qaldı. Bilirsiniz də, hansı Ayşə xanımın məsələsində. Düz bir ay bunun namusu haqqında dedikodu gəzdi. Bu elə belə adamdır, bu elə belə kişidir, bu peyğəmbərdir. Mövzu da boş mövzu deyil, ağır mövzu deyil. Bir aydan sonra həqiqət üzə çıxdı, 2 ya 3 nəfər münafiq var idi. Bilindi ki, onların işidir bu. Diqqət eləyin. 2-3 nəfər münafiqin işidir. Öz hansı münafiq? Adamı yandıran odur. Elə kasıb münafiq, fəqir münafiq, fəqir idilər. O qədər fəqir idilər ki, bir nəfər imkanlı onların qohumu var idi. Peyğəmbərimiz demiş ki, ay, ay, bunları görün, baxım elə ginəm, bunlar yazıqdır. Təsəvvür elə, çörəyini yiyəndir ya, fəqir adamın münafiqliyi ağır olur. O birisinin yəni dədiyyat ki, varı deyib, fironluq eləyir, bilirsən də. Və sənə nə olub?
bu münafiqliyi elədi. Təsəvvür eləyin. Həmin o kişi var idi, imkanlı kişi bulan qovmu ya. Onların bu hərəkətinə görə olan maşın kəsdi, pulunu vermədi. Quran ayəsi gəldi Nur surəsindəki. Xeyr ola imkanlılar kəsiblərə kömək eləməyi diyandırdılar. Ədalətlə deyə Peyğəmbər əmr elədi. Peyğəmbər bilmirdi ki, dedi saxlamsan pulunu saxlam onların. Halbuki bir ay bu kişinin namusu sual altında qalmışdı ki, nə məsələdir bu? Hətta əmr bil mərufun özündə də, nəhyənil münkərin özündə də nə olmalıdır? Ədalətlə davranma olmalıdır. O şəxsi məsələləri işə qatmaq olmaz. Birinin özü ilə problemin varsa, onun övladının mətləbə dəxli yoxdur. Birinin özü ilə problemin varsa, onun qohum-əqrəbəsinin mətləbə dəxli yoxdur. İnsan gərək ədalətlə iş görə, Allaha xatir iş görə. Üçüncü şərt odur ki, demək birinci şərt nə idi? Birinci şərt odur ki, dostcasına əmrə bil məruf eləsin. İkinci şərt odur ki, ədalətlə. Üçüncü odur ki, bilsin eləsin. Əmr bil məruf nəhyənil münkər var ha. Bilsin sonra eləsin. O qədər bilməyib cəmaatı bədbaxt eləyən var ki. Yox sən iqamə demədin, namazın batildir. Sən bil sonra danış. Yox yox olmaz onun iqamə deyə məsələn. Ələl xüsusda namaz vaxtı, namaz cəriyələrində bir də görsən biri əlləməli eləyir orada. Sən yox birinci yerə sağ əl atıydın səcdəyə gedəndə, yox götürəndə solu götürə, çaşıb qalır bu adam tezə başlayıb qərə gün, robot kimi bilmir hansını götürsün, hansını qoysun. Sən nə var düşmüşsən ortalığa, sən bildin bilmədin, bu nədir? Müstəhəbbi vacib adı ilə deyirsən, məkruhu haram adı ilə deyirsən. Bir insan gərək bildiyi bir işi neynəsin? Əmr eləsin, əmr bil məruf və yaxud nəhyənil münkər. Əmr bil məruf, nəhyənil münkəri tərk eləyənlərin aqibətindədir. Əleyhissalam onun böyülüyü haqqında bir söz deyir, deyir ki, əmr bil məruf və nəhyənil münkər cihadla üzbəz qalanda, cihad onun yanında, cihad etməyə, vuruşmaq, cihad etmək əmr bil məruf, nəhyənil münkərin yanında elə bilginən ki, dəryadan bir damcıdır. Cihad bilirsiniz nədir? Cihad son məqamdadır ki, bu artıq qangrenada, bu amputasiya olmalıdır, bu kəsilməlidir. Onda cihaddır. O vaxta qədər əmr bil məruf var, nəhyənil münkər var. Hansı ki, bir insana haqqı çatdırmalısan, haqqı yedizdirməlisən, bu adam həqiqəti bilməlidir, qəbul etməlidir, əməl eləməlidir. Əks təqdirdə nə olur? Əks təqdirdə Peyğəmbərimizdən hədis var, Peyğəmbərimizin mütəhər ruhuna sələvaz işləyirik. O zaman ki, mənim ümmətim əmr bil məruf, nəhyənil münkəri saxlaya, bir-birlərinə həqqi deməyələr, pislikdən çəkindirməyələr, onda nə olar? Onda vəhyin bərəkəti qaçar. Vəhyin bərəkəti qaçar. Onda müsəlmanın qüruru tapdanırlar. 1 milyard 800 milyon müsəlman var, təsəvvür elə. Amma hələ də az müsəlman var. Heç nə demir amma, hələ bu ərəb şeyxləri filanları var, o pıl xəric deyən şeyxlər. Onlar öz xumustanı versələr, yer üzərində bir dən kasıb müsəlman olmaz. Hamısı varır onlar, təsəvvür elə. Bu qədər müsəlman var, əmr bil məruf yoxdur, nəhyənül münkər yoxdur. Ona görə Qarabağ işğal altındadır. Ona görə Qüds işğal altındadır və s. və s. Bombalar tökülür başımıza. Buna görədir bunlar hamısı. Niyə? Əmr bil məruf, nəhyənil münkər. Nə deməkdi? Biz müasir dildə ona ad qoymuşuq. Televiziyada zatı tez-tez işidərsiniz. İctimai qınaq. Düz deyil?
Sadəcə olaraq indi qanunlar başqadır da, ictimai qınaq bizdə başqa formada. Ay uşaq, niyə itə təpik vurdun bizdə budda ictimai qınaq? Ay nə bilim, nə filan bilim. Bunu bu xırda burada şeyləri belə böyüdürlər, eləyirlər məsəl üçün qlobal bir problem. İctimai qınaq bilirsiniz nədir? İctimai qınaq odur ki, əgər sən görsən ki, qonşunun balası qurşanıb narkotikə, sən buna onun valideyni qədər yerə canın yansın. Axı şərt var idi, dostcasına gerə istəyəsən. Ağa, xəbərim var filan, kəsim uşağı yenə oturub filan şeyə, filan. Bu yox, tap onu, ürəyin yansın, çək onu o yoldan. Gəl yanımda deyən, getmə ora, bura gəl. Ged, axtar, araşdır, doğrudan da canın yanmasa, mənim neymə lazım? Valla o, mənim neymə lazım, sonra qonşunun öyü yanır, alıq qalxanda sənin öyvə keçməyəcək. Sən bu gün hələ deyinən mənim deyimə lazım. Sabah sənin də bir zəif yerin var. Sonra həmən o zəif yerə onun təsiri toxunacaq axı. Onda ayıracaqsən ki, sənin də uşağın qoşulub buna. Onda başı vuracaqsən. Onda insanlar başlayır birsiz nə vəziyyətə düşməyə. O qədər agresiv olur. Niyə o ilə salamlaşdın? Niyə buna belə hamından şübhələnir? Nə dostunu tanıyır, nə düşmənini tanıyır? Başı oğlu da axı bilmir. Niyə vaxtında bunun qabağını almadın? Niyə qoydun qoşulsunlar bunlar bir-birinə? Niyə vaxtında gördün ki, o adam o yoldadır? Bunu qınamadın, niyə bunu düzəltmədin? Hələ o dedi neymə lazım, bu dedi neymə lazım? Cəmiyyət nə günlədir? Cavan-cavan uşaqlar, 16 yaşında, 17 yaşında. Nə vəziyyətdə özlərində hələ aparırlar ki, elə bilkinə, nə bilim, bunu nə dil, bespitidirlər bula, nə vəziyyətdə, nə olub ki? İctimai qınaq yoxdur. İmam Hüseyn əleyhissalam dedi ki, müasirləşmişsiniz, amma mənəvi ruhunuz yoxdur. O vaxtı ki, ictimai qınaq, yəni əmr bil məruf, nəhyi anil münkər, o vaxt ki, diyandı, o vaxt ki, bu iş saxlanıldı, onda bilirsiniz nə olur, vəziyyət necə olur? İnsanlar müasirləşir, ha. Bilirsiniz necədir? Bir cavan oğlandır, intellekti var, bu universitet qutarıb, bu ali savadı var, hər şey var bunun. Quran oxuya bilirsən, yox, Quran mənlidir. Valla bu vəziyyətdir indi. İndi fəxir bilirsiniz nədir? Quran oxuya bilmək deyil. İndi fəxir indiki zəmanədə, mən bilirəm, vilkanı hansı əldən tutarlar, nə bilim, bıçağı hansı əldən tutarlar, necə kəsərlər. İndi fəxir budur, indi intellektual səviyyə budur, indi müasirlik budur ki, qızla tans oynayanda mən bunu ayağını tapdalamıram, budur. Mən ingilis dilində sərbəst danışıram, budur. Qurana nə olub, Quranı niyə oxuya bilmirsən? Dəyərlərə bax, necə dəyişib dəyərlər. Dəyərlər bu cür dəyişir. Dinin vüqarı sınır. İnsanın aliliyi gör, nələrlə ölçülür. A kişi, vilkanı hənsiz əldə tut, ayağını tapdalama, ingilis dilində deyir. Lop yox, bil də ingilis dil. Bəs sənin o mənəviyyatın, bəs sənin o ruhun. Bunlar hamısı nədən irəli gəlir? Əmr bil mərufun olmamağından. Bir adamı görürsən, artıq o qədər yoxdur, bu ictimai qınaq yoxdur ki, hər işi rahatçılıqla görürlər. Rahat görürlər. Əxlaqsızlıq başalır gedir rahatçılıqla. Və bunu cəmaat rahat da qabul eləyir. İmam Sadıq əleyhissalamdan bir hədis deyim sizə. İmam Sadıq əleyhissalam deyir ki, Allah mütəal bir gün iki mələyə əmr eləyir ki, ged filan şəhəri alt üst elə, yerlə yeksan elə. Bilirsiniz də, məhv olan o qədər qovimlər olub, Ad qovmi olub, Səmud qovmi olub, Lut qovmi olub. Bilirsiniz də bunları da. Hələ Musa əleyhissalamın öz qovmi, şənbə günü balıq tutdular, meymuna döndülər. Ondan sonra buzova şey elədilər, itaət elədilər. Nə oldu axırı bunun? Bəla gəldi bunlara. Vurun bir-bir bizi. Hiddə sözünə hintə dedilər.
taun vəba gəldi bunlar üçün. Bizim Peyğəmbərimiz üçün Quran ayəsi var ki, nə qədər sən bunların arasındasan, sənin xatirinə bunlara bəla yollamıram. Bizim Peyğəmbərimizin xatirinədir. Amma bizdən əvvəlki Peyğəmbərlərin hər biri, hansı ümmət ayağını biraz əyri qoyan kimi bəla nasıl olurdu. Yəni, biləsiz ha bunu. Keçmiş ümmətlərdən biri yolunu azmışdı. İmam Sadıq əleyhissalam deyir, iki dənə Allah mələyə əmrədiyi yerinə yeksan idi, gönlün ora. Getdilər şəhərin girəcəyinə çatanda gördülər bir dənə qoca kişi. Əllərini qaldırıb yüyə deyir, ilahi, sən özün bağışla bu ümməti, sən özün rəhm elə günən bizə, sən özün keç bizi üçün, münazat, dua filan. Mələklər Allahın müraciət elədi, bəs bu var axı, neyiniyək? Allah mütəala dedi ki, onun duası başına deysin. Təsəvvür eləyim. Niyə? O bir dəfə də olsun mənim işimə görə kiməsə qəzəblənmədi. O bir dəfə də olsun mənə görə kiməsə söz demədi. Oturdu ancaq məndən istədi. Qarı məndən nöş istəyirsən, ona deyin eləmə də. Əmr-i bil məruf, nəhyin-il münkər bu qədər mühüm bir işdir ki, İmam Hüseyin əleyhissalam neynədi? Bütün nəyi var idi bu yolda qurban verdi. Tarixdə o qədər olub ki, imam gəldi, diqqətən, bəziləri deyirlər ki, küfəllər allatdı onu, küfəllərin məktubuna allandı, bilsəydi gəlməzdi, elə şey yoxdur ya, biləsə, düzdür müslüm deyirdi ki, yəni müslüm öz mövqeyindən çıxış eləyirdi ki, söylə Hüseynə, ey səba kərbi bəlaya gəlməsin, gəlsə düşər bu dəşdidə, dərdi bəlaya gəlməsin. Bu məsələni düzdür Müslüm əleyhissalam deyirdi. Amma məgər İmam Hüseyn əleyhissalam bilmirdi nə var, nə yox, bilirdi. Heç Kərbəlanın həndəvərinə çatmamış bir qasid gəldi İmam Hüseynə xəbər verdi ki, aləm deyib Kufədə bir-birinə, Ubeydullah gəlib, Müslümdə şəhid olub. Xəbər çatdı İmam Hüseynə, tarixdə var. Amma İmam Hüseyn dayanmadı. Hələ də gedirdi. Getdiyi zəndə insanlar deyir ki, beyyət götürüldü sizdən, ha. Artıq biz başqa şey üçün gedirik ora. Həni, imamın əvvəldən fikri bu idi. Ki, günün gün orta çağı məni şəhid eləsinlər. İmamı belə bir vəziyyətə qoydular ki, mühasirəyə aldılar. Əvvəl hür, sonra hür tövbə elədi, sonra Ömər bin Sədin qoşunu gəldi, Şümürlə bir yerdə. İmamı mühasirəyə aldılar, imam dedi ki, icazə verin. Hələ əvvəlindən gedərdi də, gedən olsaydı Yəmənə, Fələstinə, ora, bura, hə? Getmədi ki, onlara dediyə, dedi, icazə verirsiniz, çıxım gedin, bilirdi imamlar verməyəcəklər. Hələ o iş üçün də gəlirdi ki, üzbə-üz deyansın, haqla batıl üzbə-üz deyansın. Deyir, yaxşı, bıraxmırsınız məni, icazə verin gedim. Yox, bilirsiniz nədir? Zalimin o zülmünün tüğyan eləyən nöqtəsini göstərir imamca. Aldılar mühasiriyə, heç kəsə də neynəmədilər? İmkan vermədilər tərpənməyə. Ona görə hədislərdə var ki, Allah günahkarlara bir cür cəhənnəmdə əziyyət verər. Zalimin əziyyəti tamam başqa cür olar. Bilirsiniz niyə? Çünki zalim ki, insanları elə incidirdi ki, başqa çıxış yolu qoymurdu. Zalimin xüsusiyyəti budur. Məcbur eləyirsən ki, bu odun içindən keçkinən. Nə ola qoy bu yandan keçim? Yox. Hərlənib fırlanıb mənim kabinetimdən keçməlisən. Nə inirsən elə? Gəl buradan keç. Ona görə Allah mütəal deyir, cəhənnəmdə zalimi elə yandırar ki, əli qolu bağlı olar. Bir var ki, açıq ələ yandırırlar, heç olmasa yetim qara gün ələyə açalsın, çapalasın da. Yox, əlini ayağını bağlayıb yandırırlar. Əli qolu bağlı vəziyyətdə gələrlər. Əziyyət verəndə çapalıya da bilməsinlər. Çünki o zalimlər həmən zülmü bu dünyada məzlumların üstündə eləmişdilər. Bu gecə həmən gecələrdən biridir ki, zülmü tuğyan eləyir. Zülmün tuğyan elədiyi bir gecədir ki, səhər hamı şəhid olacaq. Diqqət elə, bu gecəni təsvir eləyənlər necə də eləsələr bacarmadılar. Amma özlərinə uyğun şirin sözlər deyiblər. Bu gecə üçün elə bir söz deyiblər ki, təsəvvür eləyin.
Tavsuya gecəsi üçün bir beyt var, deyir, xeymələrdə qurulub məhşəri kübra bu gecə. Böyük bir məhşər qurulub Tavsuya gecəsi. Xeymələrdə qurulub məhşəri kübra bu gecə. Əli qoynunda gəzir Həzrəti Zəhra bu gecə. Ki, balaları sabahları şəhid olacaq. Xeymələrdə qurulub məhşəri kübra bu gecə, Əli qoynunda gəzir Həzrəti Zəhra bu gecə. Bu gecənin bir qəhrəmanı var. O bayaq dedim, zalim bir imkan yaratmaz ki, məzlum bir hərəkət eləsin ha. O işi Əbülfəzl Abbasın başına getirmişlər, məşhur sözdə eşitmişsiniz. İnsan atdan yıxılanda, hündür bir yerdən yıxılanda heç olmasa birinci əlini qabağa verər. Əbülfəzl Abbasın əllərini də kəsmişdilər. Əlini də qabağa verə bilmirdi. Amma bu işlər Əbülfəzl Abbasın sonrakı işlərdi. Ona ilk zərbəni, mənəvi zərbəni vuran Şümr idi. Çünki Şümr Bəni Kilab qəbiləsindən idi. Və Əbülfəzl Abbasın anası Ümmül Bənin də Bəni Kilab qəbiləsindən idi. Bunlar istəyirdilər ki, Hüseynə elə bir zərbə vursunlar ki, insanı bilirsiniz nə incidər? Özünkünün elədiyi incidər. Öz yaxınının elədiyi incidər. Dostun atdığı gül insanı incidər, nəinki düşmənin atdığı daş, ox, güllə. Bilə-bilə Şümrü yolladılar, Şümr çıxdı, müraciət elədi, təsəvvür eləyin, bütün o orada olanların hamının gözünün qabağında. Hanı mənim bacımın oğlu? Anası ilə bir qəbilədəndir deyə, bacı oğlu dayı misalında gəlmişdir ora. Bu kimə deyir bacı oğlu? Bu həm Hüseynə zərbədir, amma hamından çox Əbülfəzl Abbası sarsıdırdı. Əbülfəzl Abbas elə belə adam döyürdü. Eşidmişsiniz şiirlərdən, nə bilim, ala gözlü, qara gözlü Əbülfəz deyirlər. Ay, kişinin gözlərinin gözəlliyini tərifləməzlər. O gözlərdən, o gözü tərifləməkdən məqsəd onun baxışı idi. Əbülfəzl Abbasın bir baxışı var idi ki, bilirsiniz hansı baxışdan gedir, Hüseynə baxıb cənnəti görürdü. Hüseyn deyirdi ki, Əbülfəz, sənə göstərim cənnəti. Deyirdi, yox, mən sənin üzrə baxıram, cənnəti görürəm. O gözlərdən gedir söhbət, o baxışlardan gedir söhbət ki, düşməni yandıran da onun baxışı idi. Onun o sərras baxışı, həqlə batili ayrə bilən baxışından gedirdi söhbət. Və boş-boşuna deyir ki, düşmən həmən gözə mütləq ox vurmalıdır. Çünki o gözləri həmişə düşmən oxlayar, o əlləri həmişə düşmən bağlayar, qələm eləyər, kəsər. Atası məqlulə təlgədeyni, atasının əllərini bağlamışdılar, balasının gözünə oxvururdular. Çünki onlar haqqı batildən ayıra bilən, seçə bilən üzvləri idi. Ona görə birini zindana salırdılar, birini zəhərləyirdilər, birini qılıncla vururdular, birinin gözünə oxvururdular, birinin əlini ayağını bağlayırdılar. Niyə? Onlar sərrast idi, üzvlər. Təqvalı üzvlər idi, haqqı batildən seçə bilən idi. Şümür gəlib, əlində bir kağaz, bir əmənnamə deyirlər də. Onlarda bir qanun var, əmənnamə. Ki, bunu verirəm sənə, sən əmindəsən, amandasan. Sənə heç kəs toxunmayacaq, amma buranı tərk elə. Əbülfəzl o sözü demək olar. Hüseyni deyir, tərk elə, sən canva toxunmarıq. Xeymələrdə qurulub məhşəri kübra bu gecə, Əli qoynunda gəzir Həzrəti Zəhra bu gecə. Əbülfəzl üçün deyir, əldə tutmuş ələmi mat idi Şümrün sözünə. Əbülfəzl, əldə tutmuş ələmi mat idi Şümrün sözünə. Gah gedir, geh gah dolanır, söylür hey öz-özünə. Dərdi nədir? Necə aya baxaram bir də Hüseynin üzünə? Etdi zalim məni şərməndiyim övla bu gecə. Yer ilə göy ara, yer göy dolusu ləşkər ola.
Hər qoşun əldə ola nizə və ya xəncər ola. Ox atanların oxu gər hamısı üç pər ola. Qoymaram sərvər salarımı tənha bu gecə. Amma Hüseyn nə dedi Əbülfəzlə? İmam Hüseyn çağırdı Əbülfəzlə dedi ki, Abbas, intixab elə, seçkinə, intixab seçməkdir. Müxəyyər yəni ixtiyar sahibisən, azadsan. Deyir, intixab elə, müxəyyərsən, özün öz yoluvi. Nigaran olma kəsiblər balalar sağ soluvi. Tərk qılsın bizi, düşmən qələm etməz qoluvi. Keçdi məndən, özün et həlli müəmma bu gecə. İndi özün verginən qararı, mən ney bir şeydir? Əbülfəzl Abbas deyir, sənsiz aləm mən üçün qüssəli zindandı, əxi. Sənsiz aləm mən üçün qüssəli zindandı, əxa. Ruhsansan bədənim qovlu və bicandı, əxa. Gər qəbul etsən, Əbülfəz sənə qurbandı, əxa. Sinəmi cəngə salıb möhnəti üzmə bu gecə. O zaman ki Hüseyn'dən bu xəbəri eşitdi, Əbülfəzl Abbas o qədər məyus oldu ki, ilahi görəsən, məndə nə pis iş görüblər ki, şümür gəlib mənsinə mənnamə getirib. Mənim hansı xəyanətimi, hansı bir işimi görüblər ki, mənə bu cür təzyiq var? Hamının dərdi, problemi olanda müsibətlər anası Zeynəbə üz tutardılar. Əbülfəz söndərdi üzünü Zeynəbə ki, bacı, qardaşım məni qapından qovur, dinən ona məni qapısından qovmasın. And ola Allaha ki, əgər məni qapısından qovsa Hüseyn, burdan bir başa çıxıb gedərəm, Nəcəfə atam Əliyə şikayət eləyərəm ki, axı, məni sənə nökər vermişdi, nökəri Hüseyn qapısından qovur.